Selam, selam. Hoş gördük hamımızı. Hoş olsun hamımıza. Hamımızı salamlıyorum. Mübarizə devam. Rədd olsun buldur. Əliyev hakimiyyəti. Bəxtiyar Hacıyev azadlıq tələb edirəm. Mübarizə daha da güclü, daha da əzmə davam etməlidir. Ta bu rejim gelinə qədər. Rəhman, hoş olsun. Buyurun. Mən də səhərlə özümü aç adam kimi. Mən bir daha deyirəm, doktor təsdiqləyər, vəkil Nemət Kərimli, Maya xanım ki, mən acil aksiyasına başlayanda artıq mən demədim ki, o günlər acil eləmişim. Az qidalarım, çox cüzü, hətta o dərəcədə ki, artıq mən arıqlamışdım, həm də mənim ötkisəm çıxarılıbdır. Mənim üçün ən dəhşətlisi odur, acılıq yox, acılıq yox. Mənim ağzım zəhərdadır, zəhər. Su içə bilmirəm, sudan iyrənirəm, çünki su dadı verməyəcəm. Mənim acılıq aksiyamın tələbi qanunsuz həbsmə etiraz. Amma eşitdim ki, kimlərsə deyir, Tofiq Yaqublu orada qarnına görə etiraz edir. Əvvəla hətta mən orada saxlanma şəraitimlə bağlı etiraz edirəm. Bu da lokal. Ora deyirəm, gestapo sistemidir, anormal bir şeydir. Mən o məhkəməyə müraciət edəcəm, bu iş çıxmalıdır. Yəni, bu inzibati həbsdir. Yəni, ağır cinayət törətmiş adamlar, İstintaq təcridxanasında normal şəraitlə təmin olurlar. Evdən sovqat ala bilirlər, gəzinti imkanları var, telefon imkanları var. Amma orada şərait dözülməzdir. Məsələn, orada qaydalarda yazılıb ki, gətirilən şəxsə dərhal evə zəng eləmək üçün imkan yaradılmalıdır. Mən 23-də saxlanmışam, mənə ardıcıl tələblərdən sonra yalnız ayın 26-sında zəng eləməyə icazə veriblər. O da necə? Axı bizim ailə üzvləri, yaxınlarım bilir ki, bu hakimiyyət quldurdu, polis rejimi quldurdu. Polis məni aparıb dəfələrlə döyüb, polis bölməsində yolda işgəncə verib. Məhkəmə qutardı, ailə üzvlərim əmin olmalıdır ki, polis məni yenidən ələtə döyməyə aparmıbdır. Mən gedib çatmışam, o imkanı mənə yaratmıyıblar, təsəvvür edirsiniz mi? Və acil aksiyasından bağlı bir məsələni də deyim ki, hamı bilsin ki, acil aksiyası, son variant çarədir. Bax, ölkədə məhkəmə yox, prokuror yox, parlament yox, prezident yox. İlham Əliyev prezident deyil, mafiya başçısıdır. Hara müraciət edin? Hələ indiyənə kimi heç nə ağzıma almamışam. Bugün 16-cı gündür. Gözlədim ki, söz vermişdim ki, qapıdan içəri girsin, bərabər açarıq. Əli bəy də gəlmişdi, 4-cü gün idi, bilmirəm, 3-cü gün idi. O da israrla dedi ki, biz deyərik sən aksiyanı dayandırasan. Dedim, təşəkkür eləyirəm, çox sağ olun, amma Tofiq Yaqublu qapıdan içəri girəndə mən dayandıracaq. Əlim yemirdim, sonra əlim orada yasaqın çəkdim ki. Azadlıq adına, demokratiya adına acil aksiyasını dayandırılan mübarizənin fəal işləsi davam edir. Görün, fəal işləri. Məcbur edənlərin yanına məni heç. Nə olsun, əbəl, arsız, gəl. Hoş gördük, hoş gördük. Var olun. Siz efendim, hoş gördük. Var olun. Sağ olun. Gözünüz aydın. Çok sağ olun. Bütün bu baş verənlərdən Azərbaycan cəmiyyətinin də almalı olduğu bir mesaj var. Onu vurgulamaq istəyirəm. Baxın, Tofiq bəy ən çətin şəraitdə də səhhətinin o kövrək vaxtında da dirəndi. Müqavimət göstərdi. Maya xanım ona dəstək oldu. 27 nəfər müxalifətçi, cəfəçi, müsavatçı aksiya keçirdi. 2 həftə ərzində boş qoymadılar bu aksiyanı. Müxtəlif müddətlərdə elədilər. Sağlıqlarından asılı olaraq, amma 27 nəfər adam bu aclıq aksiyasında iştirak elədi. Bu o deməkdir ki, Azərbaycan hakimiyyəti nə qədər çalışsa da Azərbaycan cəmiyyətini tam sındıra bilməyib. Hamını satın ala bilməyib. Hamını qorxuda bilməyib. Hamını sustura bilməyib. Azərbaycan cəmiyyətində müqavimət var. O müqaviməti saxlayan cəsur insanlar var. Amma onların sayı o qədər çox deyil ki, Azərbaycan xalqının mütləq əksəriyyətinin iştirakı olmadan bu xalqı azad eləsinlər. Bax, Azərbaycan xalqının almalı olduğu mesaj budur.